Səhər görüşümüz devam edir. Bir daha sabahınız xeyir olsun, hörmətli və istəkli tamaşaçılar. 12 fevral tarixindəki səhərimizin davamında biz böyük Azərbaycanlı övladını xatırlayacağıq. Hansı ki uşaqlıqdan daha sonra sənətə böyük uğurlar imza attı və maraq göstərdi. Bəli, içəri şəhərdə olan evlərindən hər axşam elə pəncərədən qurulan məclislərin və səslənən muğamların ecazkar səsi bütün ətrafa saçırdı və belə olduğu halda qonşuların da diqqətini cəlb edirdi və haqqında söhbət açacağımız gələcəyin böyük sənətkarı ilə həmin dövrdən artıq böyük sənətkarları görürdü və musiqiyə meyil göstərirdi. Və atası Meşədi Süleyman evdən gedən kimi evde olan çox sayılı tarlardan birini götürürdü və ifa etməyə başlayırdı. Və atası evə gəldikdə soruşandakı mənim tarımı kim götürüb, hardan bildin sualı ilə müraciət edirdi. Tarın kökdən düşməsindən və atası da elə Meşədi Süleyman söyləmişdi ki, sən heç də tarda ifa etmək üçün cəhd etməməlisən, öyrənməli deyilsən, elə birdən-birə özün ifa edəcəksən, elə 8 yaşında belə də oldu. Sevdiyi musiqi alətini götürdü və uşaqlıqdan olan bütün arzularını gerçəkləşdirdi. Bəli, bugün məşhur tarzən xalq artisti Bəhram Mansurovun doğum günüdür. O, Cappar Qaryağ doğulu, Hüseyinqul Sarabski, Seyid Şunski, Zülfat Gözəl, Həqiqət Rızayeva kimi məşhur xanəndələri müşahidə edib. 1932-ci ildən opera və balet teatrının solisti olub, konsermeister olaraq fəaliyyət göstərib. Bəhram Mansurovun ifasında Bayatı Şiraz, Humayun, Nəva Nişapur, Şur, Mahı Hindi, Bayatı Kürt və Çağırgah muğamları ilk dəfə olaraq UNESCO-nun xətti ilə qramofon valına yazılıb. Televiziyamızın qızıl fondunda böyük sənətkarın neçə-neçə lent yazıları qorunub saxlanılmaqdadır. Elə televiziyamızdan söhbət açdıqda bu axşam Mədəniyyət kanalında saat 18:10-da haqqında söhbət açdığımız tanınmış tarzən haqqında onun yaradıcılıq və fəaliyyəti ilə bağlı Sarı Simin Sehri adlı televiziya filmi təqdim olunacaq. Hazırda isə biz bu mövzunu davam etdirik audiovizual formatda. Dünyaya göz açdığı andan muğamla nəfəs alan bir mühitdə böyüyüb. Hələ uşaqlıqda xəlvətə çəkilərək divardan asılı tarlardan birini götürüb gizlincə çalardı. Atası onun musiqiyə həvəsini görüb, sənə öyrətmək lazım deyil, sən tarı birdən-birə çalacaqsan deyərdi. Elə də oldu. 8 yaşından tarı sinəsinə basıb, uşaqlıq arzularını tarın kövrək tellərinə köklədi. Gələcəyin məşhur tarzəni Bəhram Mansurovun yaradıcılıq yolu elə babası Məşədi Məlik bəyin evində qurulan musiqi məclislərindən başladı. Sonralar xatirələrində yazırdı ki, tar çalmağı atasından və əmsindən öyrənsə də, kamil bir tarzən kimi yetişməsində böyük sənətkar Mirzə Sadıq məktəbi ənənələrindən bəhrələnib. Bəstəkar Müslüm Maqamayev 19 yaşlı Bəhramı solist tarzən kimi əvvəlcə ilk notlu xalq çalğı alətlərinin orkestrinə, daha sonra isə opera və balet teatrına dəvət edir. Burada Hüseyinqulu Sarabski, Yavər Kələntərli, Hüseynağa Hacıbabəbəyev, Həqiqət Rızayeva kimi sənətkarlarla bir səhnəni bölüşür. Bəhram Mansurovun yaradıcılığı çox şaxəli olub. Opera fəaliyyətindən əlavə o həm də xanəndələri müşayiət edirdi. Bu görkəmli tarzən həmçinin ilk Azərbaycanlı musiqiçidir ki, onun ifasında muğamlarımız UNESCO xətti ilə vallara və disklərə köçürülərək bütün dünyaya yayılıb. O, milli musiqimizi vətənimizin hüdudlarından çox-çox uzaqlarda tanıtmış, bənzərsiz ifaçılığı ilə muğam sənətinin yüksək zirvələrini fəth etmiş sənətkar Sadıq Candan sonra klasik Azərbaycan muğamlarını qoruyub saxlayan və təbliğ edən yeganə tarzən idi. Məlumdur ki, muğamlar əsrlər boyu formalaşmış mürəkkəb bir prosesin məcmusudur. Bəhram Mansurov bu prosesin nə demək olduğunu dərindən anlayırdı. Onun bu sahədə geniş biliyi, təsəvvürü və öz üslubu vardı. Sənətkarın muğamlara verdiyi mütəşəkkil forma buna sübutdur. O, hər şeydən əvvəl muğamların məzmununa nüfuz etməsi, ona yaradıcı gözlə baxması ilə seçilirdi. Muğama, musiqisinə yeni nəfəs verib, onu daha da təkmilləşdirməyə bacarırdı. Elə bu xüsusiyyətləri onu sənətin kamillik zirvəsinə ucaltmışdı. Sələflərindən əxz etdiyi sənət xəzinəsini qoruyub, zənginləşdirərək varislərinə çatdırmaq missiyasını yaradıcılıq amalına çevirmişdi.